zəfərlər yaşadır xalqı. Tariximizə qızıl hərflərlə yazılan, azadlığın şirinliyini bizə dadıran, qalibiyyət duyğusunu bizə yaşadan böyük zəfərlər. Azad olan hər qarış torpağın, hər kəndin, hər yurdun sevincini yaşadıb 44 günlük vətən savaşında. Zaman zaman soyqırımlar, qırğınlar, misli görünməyən vəhşiliklər törədən, soydaşlarımıza didərginlik yaşadan, erməni vandallarının sonunu gətirən böyük zəfər savaşı. Torpaq yanır, od ələnir, gül ömürlər güllələnir, karvan gedib qandan keçir belə bəyən. Gedən yollar... 8 noyabrın quşanlı günü, Ali Başkomandan verdi müjdəni. İti qovan kimi qovduq düşməni. Türk oğlu düşməndən bac alır indi, bayrağım Şuşada ucalır indi. Bu zəfər yazılıb şəhid qanıyla. Azadlıq naminə 100 yol and içdik. Düşmənin qurduğu istehkamları bir dəmir yumruqla dağıdıb keçdik. Ey şəhid anası, daha tutma yaz. Şükür qiyamətə qalmadı qisas. Zəfər müjdəsinə özün qulaq as. Ordum yağılardan öc alır bugün. Bayrağım Şuşada ucalır bugün. Yadlara əzəldən göz dağı olub, Türkün düşmən bağrı yaran ordusu. Yolundan çıxanın cəza gözləyir, Tanrı ordusudur Turan ordusu. Haq deyənlər haq yolundan azdılar, tarix boyu sənə quyu qazdılar, oğulların şanlı tarix yazdılar, bu zəfərin mübarəkdir ey vətən. Qarı bülbül gələr bu yaz səcdənə, dursan min il yenə də az səcdənə. Dayanıbdır bütün Qafqaz səcdənə, bu zəfərin mübarəkdir ey vətən. Adsız əskər, adsız məzar, hər oğul bir tarix yazar, haddan keçir, sözdən keçir, gələməyə gedən yollar. Kədərini unut ana, səndən, məndən, bizdən keçir